Adım Aliyə Məmmədli, 19 yaşım var. ADA Universitetində biznesin idarə olunması ixtisası üzrə təhsil alıram. Yəni, əslində, bizdə universitetdə biznesin idarə edilməsində biznesin bir çox sahəsi üzrə təhsil alırıq, yəni maliyyə, HR, marketing. Və 4-cü kursa yaxın bizdə technical electivelər olur, yəni sırf öz istədiyin sahəni seçirsən. Məsəl üçün, mən ADA'da da managerial accounting, financial reporting kimi dərslərə daha çox üstünlük verirəm. ACA biraz mənə yəni, yabancı bir sahə kimi gəlirdi, ona görə də yəni, bu işin ekspertlərinə müraciət etmək istədim. Məndən əvvəl də qardaşım Honors Akademiyada tədris keçəndən sonra yüksək nəticə göstərdiyim zamanda, ona görə mən də Honors Akademiyayı seçdim. Yəni, əslində tədrisə başlayandan hədəfim 100 idi, amma yəni, 100 olacağına əmin deyildim, ən azından 90 plus olmasını istəyirdim. Ona görə də daha çox təkrarlara, praktis kitlərə çox vaxtımı ayırırdım ki, yəni, o qoyduğum hədəfə çata bilim. Praktis kitlərdə hər topika yaxlaşıq 20-30 dənə sual olur və onların arasında çətinliyi çəkdiyim suallara akademiya mənə yardımcı olur. Financial Accounting üzrə təlimçim Daşqın Həmizadə idi. Məndən əvvəl də qardaşıma o təlimləri keçmişdi. Yəni, Daşqın müəllim burada bizə o yarışları keçirdəndə, yəni sırf məqsədi o xırda hədiyələri verməkdən çox, məncə daha çox motivasiya eləmək və bizi dərsə qulaq asmağımız və o quizləri həll eləmək üçün idi.